Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aktrisa və aparıcı Zümrüd Qasımovadan xəbər var. Bir az xəbər verir ki, aktrisa sosial media hesabında yeni paylaşım edib. Onun paylaşımı qaynatası ilə bağlı olub. Belə ki, aktrisanın paylaşımından məlum olub ki, onun qaynatası Milli Məclisin sabiq vitse-spikeri Zakir Zeynalovdur. Bugün onun anım günüdür. Bugün qaynatan hüquq elmləri doktoru baş ədliyyə müşaviri Milli Məclisin sabiq vitse-spikeri rəhmətli Zakir Zeynalovun anım günüdür. Allah rəhmət etsin, məkanı behişdə olsun. Nazim, Allah atana rəhmət eləsin.